Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İstanbul'da qalmaqallı hadisə baş verib. Milli Az Haberler.com'u istinadən xəbər verir ki, 17 yaşlı lise tələbəsinin müəllimi ilə cinsi əlaqədə olduğu barədə qalmaqal ortaya çıxıb. Bu qalmaqalı isə başqa bir müəllim ortaya çıxarıb. Bununla bağlı aparılan dindirilində qız hər şeyin onun razılığı ilə baş verdiyini iddia etsə də müəllim bu iddianı rədd edib, bəs niyə bununla bağlı şikayət etmədiyini sualına 45 yaşlı müəllimin ailəsi və uşaqlarının olduğunu deyib.